44 günlü Vətən müharibəsi ilə bağlı psixoloji problemlər yaşayan qazilərimizin, o cümlədən doğmalarını itirən şəhid ailəsilərinin, Erməni terrorundan fiziki və mənəvi zərər görən insanların psixoloji reabilitasiyasının daha səmərəli təşkili məqsədi ilə Fövqəladə hallar Nazirliyinin dəvəti ilə Qardaş Türk Əlbəttə Respublikasından bir qrup peşəkar klinik psixoloq və psixoterapevt ölkəmizə gəlib Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xətti vasitəsilə psixoterapevtik yardım üçün qeydiyyata yazılmış vətəndaşlarımızdan bu günədək 300-ə yaxın şəxsə mütəxəssislər tərəfindən müvafiq yardım göstərilib. Qeyd edək ki, Fövqəladə Hallar Nazirliyinin psixoloqları tərəfindən Vətən müharibəsi zamanı cəfəyənin zonada, hətta Erməni terrorunun hədəfi olmuş şəhər və rayonlarda əhaliyə yerində psixoloji yardımın göstərilməsi təmin edilib. Belə ki, psixoloqlarımız şəhid ailəsi üzvlərinə, yaralı Para, mərmi və raket zərbəsinə hədəf olmuş evlərin sakinlərinə və müvəqqəti təxliyə olunmuş çoxsaylı vətəndaşa bax çəkərək psixoloji və mənəvi dəstək olublar. Həmçinin Ötən ilin aprel ayından etibarən Fövqəladə hallar Nazirinin 112 qaynar telefon xətti vasitəsilə yeni növ koronavirusun səbəb olduğu pandemiyadan psixoloji sarsıntı keçirən vətəndaşlara təcili psixoloji yardımın göstərilməsi təşkil olunub. Ötən dövr ərzində 2000-dən çox artıq vətəndaş müvafiq psixoloji yardım aldı. Xatırladaq ki, ödənişsiz psixoloji yardım almaq üçün Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə zəng etmək lazımdır.